gündəmdə dəniz, isti və sair və ilaxır. Yay qayğıları bol, həyat ağır. Qəlbimdə noyabr. Dərdim də bilinmir ki, ağıldı, yaraşıqdı. Dərdim də bilinmir ki, ağıldı, yaraşıqdı. Həsrətdi, sudu, qazdı, işıqdı. Fikrim qarışıqdı. Mətbəxtə ağ əllərlə sığallanmalı qablar, dəhliz boyu kəmkəhinə kitablar, qəlbimdə əzablar. Baş dərddə, ürək səksəkədə, göz telefonda. Çay dəmdə, şəfəq türküsü fonda. Fikrim yenə onda. Dünyaya yumulmuş gözümə mürcü qonaq deyil. Amma yuxum illərdir, qaçaqdır. Qəlbim də oyaqdır. Artıq yayılır qəmli müəzzin səsi kəndə. Artıq yayılır qəmli müəzzin səsi kəndə. Dildə dönürəm rəbbimə mən də. Fikrimdəsə bəndə. Tut yarpağını, gəzdirir eyvanda xəfif meh. Sakitcə öpür pəncərəni, şeh. Qəlbimdə isə, eh.